Salam əziz və dəyərli xanımlar, hər vaxtınız xeyir olsun. Necəsiz? İnşallah ki, hər biriniz yaxşısınız. Məni soruşsanız, şükür, məndə yaxşıyam. Bu gün sizinlə çox gözəl xıçıltılı kələm turşusu hazırlayacağıq. Keçək hazırlanmasına mən iki böyük kələmdən, dikanlı xiyar, kök Xanımlar, ondakileri ki, dikanlıq yara təmiz yumaq lazımdı. Aralarında tozlar qalır. Palqar bibəri, göy pomidor, zəfəri və sarımsaqdan istifadə eləyəcəm. Doğrama işinə ilk kələmdən başlayıram. Video uzun olmasın deyə mən videonu tezləşdirmişəm. Kələmləri istədiyiniz böyüklükdə doğraya bilərsiniz. Mən orta ölçüdə doğradım. ları toğrayıb iyibirləyənə yığdım. Üzərinə 3 xörək qaşığı duz əlavə edirəm. Qaləmələri azmadan qarışdırırıq. həçdə qarışdırıb qoyub kənara və keçirik digər tərəvəzləri doğramağa. Mən belə bir naxışlı kəsici dən istifadə etdim. Normal bıçaqla da doğraya bilərsiz. tərəvəzləri toğrayıb bitirdikdən sonra üzərinə bir xörək qaşığı duz və 5-10 dənə qara dənə istiot əlavə edib yenidən qarışdırıram. dan qarışdırdıqdan sonra 1 saatlıq qoyuruq kənara ki, tərəvəzlər və suya nüfəsin. Və 1 saat qaldıqdan sonra baxın xanımlar, ətsiyə veribdi. Və indi başlayıram balonları yığmağa. Balonların dibinə çüy çətir əlavə edirəm. Çox gözəl dad və ətir verir. Ərzaqların dəqiq miqdarını videonun açıqlama bölməsində qeyd edəcəm. Məndə bu ərzaqlarla 3 ədəd 3 kiloluq balon çıxdı və ləyəndə qalan turşunun öz suyunu 3 banka arasında bölüşdürürəm. Və hər bankaya 1 xörək qaşığı uçsuz əlavə edirəm. Və bankada olanı kimi qaynanmış soyuq su əlavə edirəm. ve tuşumuz hazırdı. Bu şekilde karıştırır ki öksüz her tarafa yayılsın. Sonda xanımlar videonu bəyəndisəniz, kanalıma abunə olmağı, şərh yazmağı və bəyəni atmağı unutmayın. Sağ olun, Allah əmanət olsun.